Veysəlidə çalınan sonuncu toy. Həmin gün yaddaşımda elə beləcə də qalıb, Veysəlidə çalınan sonuncu toy günü kimi. 1991-ci il dekabrın 18-i. Həmin gün kənddə toy çalınırdı. Ancaq həmin gün hələ heç kim bilmirdi ki, bu toy kənddə çalınan sonuncu toy kimi tarixdə qalacaq. O vaxtlar kənddə vəziyyət gərgin idi. Hər an, hər dəqiqə düşmən təxribat törədə bilərdi. Bütün bunlara baxmayaraq, biz bu çətinliklərin müvəqqəti bir hal olduğunu düşünürdük. Çünki bu cür düşünməyə bizim məntiqi əsasımız da var idi. Bu da artıq kənd cəmatının çoxdan bəri arxalandığı və güvəndiyi bir qüvvə olan qəhrəman könüllü döyüşçülərimiz və onların cəsur komandiri Yavər İskəndərov idi. Vəziyyət nə qədər çətin olsa da, həyat yenə də davam etməli idi. Artıq xeyli müddət idi ki, kənddə şadyanalıq və çal-çağır olunurdu. Doğrusu belə bir gərgin anda bu toy kənddə olmaya da bilərdi. Dediyim kimi, hər an, hər dəqiqə hər şey baş verə bilərdi. Bütün bunları nəzərə alaraq, Yavər İskəndərov lazımi ehtiyat tədbirləri görür və toyun təhlükəsiz bir şəraitdə baş tutmasına nail olur. Siz heç zirehli hərbi maşınların müşahidə etdiyi gəlin maşını görmüsünüzmü? Həmin gün biz bu cür mənzərənin şahidi olduq. Bu toyun qeyri-adiliyi də elə bunda idi. Beləcə vağzalının səsi dağlara, qayalara yayılırdı. Birazdan yanıq kərəmin əks sədası qara qayanı büyüyür. Budur, yenə Veysəlli cəmatı da bir yerə yığışıb xoş gündə görüşürlər. Hamının üzündə xoş bir təbəssüm var idi. Amma çox güman ki, həmin gün heç kim ağına belə gətirməzdi ki, bu görüş son görüş, bu sevinç son sevinç olacaq. Niyə yanır bu ocaq, yanıb külüb qalacaq, bilmirəm nə olacaq, olanı xatirədir. Niyə yanır bu ocaq, yanıb külüb qalacaq, bilmirəm nə olacaq, olanı xatirədir.